Hər vaxtınız xeyir olsun. 3 sot torpaq sahəsində yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa videoya sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev qeyd etdiyim kimi 3 sotdan inşa olunub, 4 otaqdan ibarətdir. Sənədi kupçadır, evin və torpağın. Ətrafı tam yaşayışdır. Ev 12-nin 13-ə inşa olunubdur. Çox geniş həyət evidir. Həyətdə girişdə sol tərəfdə besetkası da var. Ağac və gül əkmək üçün yerdə saxlanılıb və həyətə də 2-3 maşın rahatlıqla daxil olur. Yerləşmə yeri Sabunçu rayon Zabrat qəsəbəsidir. 21 saylı poliklinikaya və ATS-ə yaxın məsafədədir. Ətrafı da tam yaşayışdır. Sənəd də qeyd etdiyim kimi kupçadır. Daxil olaq evə. Bura evin dəhlizi polu laminatdır. Tavan hündürlüyü 3,10-dur. Sol tərəfdə mətbəx yerləşir. Mətbəxi 4-ün 5-ə inşa olunub. Dəhlizin sonunda sol tərəfdə bir otaq. İkinci yataq otağı. 4-ün 6-ya inşa olunub bu yataq otağı. Üçüncü otaq. 4-ün 4-ə. Hamam və sanitar qovşaq ikisi birlikdə. Aksesuarları da quraşdırılıb, yeri isti poldur. Və girişdə sağ tərəfdə isə qonaq otağı. Qonaq otağı da 4,50-nin 7-yə inşa olunub. Evin yerləşmə yeri Sabunçu rayon Zabrat 1 qəsəbəsidir. 3 sotdan inşa olunub, 4 otaqdan ibarətdir. Sənəd kupçadır, qiymət 139 min manat. Real alıcıya endirim mümkündür. Qiyməti yenidən qeyd edim 139 min manat. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.